Zülmə əyilməyən başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Yəsərnəl Qur'anəl zikr. Biz Qur'anı zikri üçün asanlaşdırdıq. Diqqət eləyir, Qur'anı deyir, asanlaşdırdıq zikir üçün. Qur'anı oxumaq asandı, zahirini başa düşmək asandı, amma batinindəki mənalar ağırdı, çətindi. Bu bizim öz dilimizdə də rast gəlir ya bu şeyə. Məsəl üçün, zahirən görsən, məna var. Canı kim cananı üçün sevsə, cananın sevər. Kim ki cananın sevər, canı üçün canın sevər. Zahirən bildiyin sözlərdir, amma hiss eləyirsən ki, içində hələ şeylər var ki, biz bilmirik, ağır məsələlər var içində. Qur'anın özü də belədir. Deyir, zikir kimi onu asanlaşdırdıq. Bəzən sual verirlər, Qur'an niyə nəzm formasındadır? Şeir formadır, Rəhman, əlləməl Qur'an, xələqəli insan, əlləməhül bəyan. Niyə görə Qur'an belə bu cür qafiyələrlə nəzm formasındadır? Halbuki ona şeir demək haram da olmaz. Və mə əlləmnahu şiirə və mə yənbəqilə. Biz Peyğəmbərə şeir öyrətmədik, ona yaraşan şeydə deyir. Peyğəmbərə şair deyir ki, Qur'an şeir deyir ki. Bəs niyə nəzm şeir formasındadır? Yaxşı şeir deyir, niyə bu formadadır? Bizi üçün rahat olsun deyə. Sual verirsən, onda necə olur, rahat olur? Bunu praktikada görmüşük. Hamımız məktəb oxumuşuq da. Şeir də verirdilər, hekayə də verirdilər. Hekayəni deyirlər, gəl danış, diqqət elə. Hekayədə özündən də nəsə əlavə eləyə bilərsən. Yəni, cümləni olduğu kimi vacib deyir. Əsas məğzin danışa bilərsən hekayədə, düzdür. Amma şeir belədir ki, olduğu kimi deməlisən. Şeir belədir ki, onu nizamla yazılışı sənin üçün rahat eləyir ki, onu əzbərləyə biləsən. Şeir əzbərləyərlər, hekayəni isə danışarlar. Ona görə o nəzmi nizam formasındadır ki, onu əzbərləmək rahatdır. Hekayədə neysə deyişdirib deyə bilərsən, Quranda deyişdirib deyə bilməzsən axı. Ona görə necə var kəlmə bə kəlmə çıxmağı üçün, o bizim üçün asanlaşdırır Allah mütəal deyir ki, sizin üçün bunu neynə deyim, asan eləyir.